Cənab Prezidentimiz İlham Əliyev cənabları, sizdən artıq dərəcədə xahiş edirəm. Ümidimiz ancaq sizədir. Güvənimiz ancaq sizədir. Çünki bizim sizə etimadımız çox böyükdür. Çox sağ olun, çox minnətdarlığımızı bildiririk sizə. Cənab Prezidentimiz, bizim qarşılaşdığımız qanunsuzluqlara görə mən sizi narahat edirəm. Hörmətli Prezidentimiz, 2019-cu ilin yanvar ayında Əliyev Azər İlyasoğlu'nun 280 min manat pulu bizdən dələduzluq yoluyla alıbdır və qaytarmayıbdır. 2019-cu ilin həmən fevral ayında Bədəlov Şəmil bizdən 300 min manat pul alıbdır və qaytarmayıbdır. Gəncə şəhərinin mərkəzi klinikasının baş cərrahı olan Bədəlov Şəmil 300 min manatı alıbdır. Gəncə şəhəri baş qida təhlükəsizliyinin baş məsləhətçisi olan Əliyev Azər 280 min alıbdır. Güya ki, toxum gətirəcəkdir bizə. Və bu əməllərini ört-basdır eləmək üçün məni qanunsuz yolla 2019-cu ilin fevral ayının 20-sində Nizami rayonuna gələrək mənim özüm şikayət eləməyə gəldiyim halda mənim özümü Gəncə şəhəri Nizami rayonunun polis idarəsinin rəisi Ədalət İsmailov məni nəzarətxanada 4 sutka saxladaraq işgəncə verdiribdi ki, yaz günən ki, Bədəlov Şəmilin mənə borcu yoxdur. Və bunun, bu qanunsuz əməllərini Gəncə şəhəri Nizami rayon məhkəməsinin bütün hakimlərinə öz minnətdarlığımı bildirirəm. Aşkara çıxardaraq məni azadlığa buraxdılar. Bundan sonra Gəncə şəhərində həmən bu basqınları mənə davam edərək mənim borcum olan Əliyev Vüqara olan borcumu qaytarmamaq üçün bunlar məni hədə qorxular, silahlı basqınlar və digər vasitələrlə mənə hədə qorxu gəliblər. Və Gəncə şəhəri baş polis idarəsində mənim özümə dələduzluqla iş açıblar. Dələduzluqla iş açdıqdan sonra bu işi mülkü xarakteri daşıdığı üçün Gəncə şəhəri baş polis idarəsinin baş müstəntiqi Rauf Atakiyev mən borcum olan Əliyev Vüqara pul ödənilməsi üçün və digər məndən saxta şikayətçilərə pul verilib, bu işə xitam verilməsi üçün məndən 230 min manat pul aldı. Həmin pulu biz qohum əqrəbələrimizdən, yaxınlarımızdan, qohumlarımızdan yığaraq Rauf Atakiyevə verdik ki, Rauf Atakiyev şikayətçilər və zərərçəkmiş Əliyev Vüqarı çağıracaq, bu pulları verəcək. Bizə bu və mənim evimi geri qaytaracaqlar. Bu pulları aldıqdan sonra Rauf Atakiyev bu işi ləngidə-ləngidə 6 ay gətirəndən sonra həmən şikayətçilərə və zərər çəkən Əliyev Vüqara zəng edirdi ki, pul ödənilir, narahat olmayın, pul ödənilir, narahat olmayın və bunları da allada-allada gələrək 6 ay sonra mənim özümü Gəncə Ağır Cinayətlər Məhkəməsinə dələduzluq maddəsi ilə təqdim elədikdən sonra mən pulumu Rauf Atakiyevdən tələb elədiyim halda Rauf Atakiyev həmən pulun 70 minini baş prokurorluğa, qalan 160 mini isə Rauf Atakiyev və Gəncə baş polis idarəsinin və Gəncə prokurorluğunun yüksək vəzifəli şəxslər arasında bölündüyünü bildirdi ki və bu pulun mənə qaytarılmayacağını mənə bildirdi. Əgər bu pulu mən tələb eləsəm və şikayət eləsəm, məni 178-ci maddə olmasa belə 234-cü maddə, yəni narkotiklə şərriyərək tuturacağını bildirdi və buna əsas gətirərək ona əsas gətirdi ki, gördün ki, biz səni qanunsuz yollara neçə dəfə tutduq və sənə işgəncələr verdirdik. Əgər bu işlərin başına gəlməyini istəmirsənsə də bu pulun adını çəkmə. Mən adiyyatı orqanlara, prokurorluqlara, müraciətimə baxmayaraq Gəncə prokurorluğu və Gəncə baş polis idarəsini Rauf Atakiyevin dəstəklədiyini və mənim pulumun qaytarılmamağı üçün hər bir addıma, hər bir təzyiqə əl atdıqlarını və bu pulu mənə qaytarmayacaqlarını deyirlər. Və mən Gəncə prokurorluğuna dəfələrlə gedirəm və Gəncə prokurorluğuna müraciət edirəm ki, niyə mənim pulumu qaytarmırlar, niyə bunun barəsində bir tədbir görülmür, Gəncə prokurorluğu məni alladaraq, get bu gün gəl, get sabah gəl, xidməti araşdırma verilir. Mən sübutlarımı da təqdim eləməyimə baxmayaraq, Gəncə prokurorluğu bu işə bicanə yanaşır. Mən Gəncə prokurorluğunda avqust ayı 28-də oldum. Mənim işimi aparan müstəntiq Urfan Şərifovun qəbulunda və mənim ailəm də, atam da, əmlərim də
Ve orada da bildirdim ki, benim pulumu geri qaytarmadığınız halda ben Gəncə prokuroru karşısında intihar edeceğim. Ve bundan sonra da yine de hiçbir addım atılmır. Ben sizden xahiş edirəm, Cənab Prezidentimiz İlham Əliyev cənabları, çok xahiş edirəm. Bilirəm ki, benim xahişimə ve vətəndaşın əzilməsinə karşısınız. Sizden çok çok xahiş edirəm. Ve bizim Cənab prokurorumuz Kamran Əliyev cənablarından xahiş edirəm. Cənab Daxili İşlər Nazirliyimiz Vilayət Eyvazov cənablarından xahiş edirəm. Gəncə prokurorluğu ve Gəncə Baş Polis İdarəsinin Rauf Ataşkiyevi dəstəkləməyini ve benim pullarımı mənimsənməyini karşısına alasınız ve benim pullarımın geri qaytarılıb, borcum olan Əliyev Vüqarın borcunu verib ve benim pullarım geri qaytarılıb, öz evimi qaytarmağımda iki az yaşlı uşağım ve benim borcum olan Əliyev Vüqarın iki az yaşlı uşağı bizi bədbaxt ediblər bunlar, bizim evimizi yıxıblar ve buna da devam edirlər. Hal-hazırda da Rauf Ataşkiyevin ve Şamil Bədəlovun ve Azər Əliyevin tərəfi saxlanılır. Onlardan elədiyim şikayetleri baxılmır. Onlardan elədiyim şikayetlere heç bir əsas verilmir. Çünkü rüşvət vererek bütün şikayetlerin karşısı alınır ve mənim özümə təzik göstererek azadlığımı məhdudlaşdırmaq istəyirlər ki, mən müraciətlərimi dayandırım, mənim səsimi kəssinlər. Hətta Bədəlov Şamil Gəncə şəhəri mərkəzi klinikasının baş cərrahı Bədəlov Şamil mənə qeyd edir ki, sən türməyə də getsən, səni türmədə də öldürdürəcəm. Mənə Bədəlov Şamilin digər özünün qohumlarında olan şəxslər vasitəsilə silahlı baskınları, silahlı təhdidləri və kürəkənə Asif vasitəsilə xahiş edirəm sizdən, Cənab Prezidentimiz, çox-çox xahiş edirəm. Mənim iki az yaşlı uşağım var, üzr istəyirəm. Borcum olan Əliyev Vüqarın da iki az yaşlı uşağı var. Bunlar bizi bədbaxt ediblər. Bizə kömək edin. Bizə kömək əliniz uzadın. Biz bilirik ki, siz bizə kömək edəcəksiniz. Siz vətəndaşının əzilməyinə imkan verməyəcəksiniz. Sizə üzümüzü tuturuq, sizə yalvarırıq. Sizdən artıq dərəcədə xahiş edirik. Mən öz adımdan və borcum olan Əliyev Vüqarın adından sizə yalvarıram, sizə xahiş edirəm. Artıq dərəcədə sizə xahiş edirəm. Bizim pullarımızın geri qaytarmağında bizə köməklik eləyəsiniz. Bu dələduzların, bunların bu dələduz əməllərinə son qoymağında bizə kömək eləyəsiniz. Çünki bunlar bizə deyirlər ki, gedin hara müraciət eləyirsiniz. Gedin kimə istəyirsiniz müraciət eləyin. Heç nə də olmayacaq, heç bir müraciətiniz də əsas tapmayacaq. Biz bildiyimizi eləyəcəyik. Bizim üçün fərqi yoxdur. Bizim adamlarımız var. Bizə heç kim bata bilməz. Bizim arxamızda duranlar var. Bizim arxamızda duran adamlar bizləri dəstəkləyirlər. Biz sizə pul qaytarmayacaq. Xahiş edirəm, Cənab Prezidentimiz, kömək eləyin bizə. Çox-çox xahiş edirəm sizdən.